Azərbaycan Demokratik Respublikası ne için onda karar kabul edib ki, İrəvanı Ermənistana versin, bağışlasın? Öyle ne var? Müstəqillik elan olunandan bir gün sonra. Şimdi müstəqillik 28 May 1918-ci ildə elan edilib. 29 May 1918-ci ildə qərar qəbul edilib, özü də yekdilliklə yox. Bu qərarın əleyhinə çıxanlar da olubdur. Amma onların rəyi nəzərə alınmayıb. Qərar qəbul edilib Azərbaycan Demokratik Respublikası tərəfindən ki, İrəvan Ermənistana bağışlanılsın, verilsin. Bunu unutmaq olmaz və bunu bağışlamaq da olmaz. Kim əsaslandıra bilər ki, İrəvanı, qədim şəhərimizi, ki Azərbaycanlılar tikiblər o şəhəri, Ermənistana verilsin. Kim bunu əsaslandıra bilər? Hansı adam qoy dursun, desin ki, mən hesab edirəm ki, Azərbaycan Demokratik Respublikası düz eləyib ki, bu işi görüb. Qoy desin.